Salam dostlar, bu sistem hakkında məlumat vermişdim. Deməli, sistem 2 qat bizə pul qazandırırdı. Bildiyimiz kimi, əvvəllər 13 dollar depozit etmişdim, mənə 25 dollar vermişdilər. Dünən axşam saatlarında yenə yatırım elədim bura, hardasa 30 dollar depozit etmişdim. Komissiyayla falan çıxdı bir yerdə 28,76 dollar, yəni UST vurdum. İndi isə gözləmədəyəm. Ola bilsin, yəni bu sistem hələ uzun müddət davam etdi. Çünki bu sistem bir dəfə mənə çıxarış verib və sistemə hal-hazırda güvənirəm. Yəni digər sistemlər kimi pulumuzu alıb qaçmayıb. Kimlər istəsə qoşula bilər, videonun rəylər qismində qoyuram Telegram kanalını. Bu qədər yəni dostlar. Birinci çıxarışım gəlib, indi ikinci çıxarış üçün depozit etmişəm 28 dollar, ümumi 56 dollar mənim balansıma pul gəlməlidir bunların dediyinə görə. Bu qədər dostlar. Hər hansı sual yaranarsa videonun rəylər qismində mənə bildirməyi unutmayın. Sağ olun, sağlıqla qalın. Bir daha da qeyd edim ki, videoda qeyd olunanlar yatırım tövsiyəsi deyil. Mən sadəcə öz yatırım etdiyim və qazandığım sistemləri göstərirəm. Bu kadar. Sağ olun, sağlıkla kalın.